Maraqlıdır. Bəs bölgədəki güclər və siyasi texnologiyalar 100 il əvvəllə müqayisədə nə dərəcədə oxşardı? Tarix sanki təkrar. SSR dağılan zaman Birləşmiş Millətlər təşkilatları bugünkü bizim sərhədlərimizi, mövcud sərhədlərimizi tanıyıblar və onun içində Ermənistan özü də bir dövlət kimi Azərbaycanın sərhədlərini tanıyıb. SSR dağılanda Almata sazişi var idi. Almata sazişində də göstərilir ki, bugündən sonra respublikaların keçmiş inzibati sərhədlərini dövlət sərhədlərinə çevirəcəklər. Yəni, Ermənistanın istər tarixçiləri, istər siyasətçiləri, istər hüquqşünasları anlamalılar ki, KAS müqaviləsini gözdən salmaqla onlar heç nəyə nail ola bilməyəcək. Ona görə ki, bunun qarşısında BMT-nin sənədləri var. 2020-ci il üç tərəfli sazişi, Şuşa bəyannaməsi və KAS müqaviləsi arasında paralellər varmı? Tamamilə doğrudur. 100 ildən sonra elə bilir ki, tarix təkrarlandı. Karsta olmadı, bu bəyannamə artıq Şuşada oldu. Şuşa bəyannaməsi məhz bugündən sonra 100 il qabağa bütün o güclərə bir mesajdır ki, gələcəkdə biləsiz, Azərbaycan ərazi bütövlüyünə hansı bir təhdid olsa, Türkiyə öz varı ilə, gücü ilə, silahlı qüvvələri ilə, hərbi sənaye kompleksi ilə Azərbaycanın yanındadır. Türklərə kimsə masada bir şey vermez. Bu kuraldır. Ne alırsak masaya daha evvel süngüyle almışızdır. Süngüyle aldıktan sonra masada tasdik edilir. Bizim anlaşmalar böyledir. Biz bu müharibəni utduk. Biz bu Ermənistanı udmadık. Hayır. Ermənistan bizim için problem değildi. Ermənistanın arkasında dayanan büyük güçleriydi. Biz 44 günlük müharibədə gördük ki, bizim cənab prezidentin çıxışlarında da bunlar hamısı bir mənalı olaraq həmən o böyük güclərə göndərilən mesajlar idi. Hesab edirəm ki, Ermənistan özü bir 200 illik siyasi bir proyekt idi. Böyük güclərin o cümlədən Rusiyanın, Fransanın, Amerikan dəli var idi, Türkiyə qarşı. Və onu bir bufer dövlət kimi yaratmışdılar, Türkiyə daimi olaraq təzyiq eləməyə, onun qarşısına almağa və s. Hətta o Daşnak Tsum təşkilatının özünü də vaxtilə Sovet İttifaqının xüsusi xidmət orqanları onun üçün istifadə edirdilər. Amma bu günləri, məsələn, ona görə işarə vurdum ki, Türkiyə o qədər güclənib ki, Ermənistan kimi bufer bir layihə də artıq böyük güclərə lazım deyil.